Ciddi şəkildə siyasi məhbus problemi var, hansı ki, həm jurnalistlər, həm hüquq müdafiəçiləri, həm siyasətlə məşğul olan şəxslər, həm belə deyək, siyasi mənsubiyyəti olmayan gənc fəallar və ya digər fəallar həbsdədirlər və faktiki olaraq hökuməti tənqid etdiyinə görə həbsdədirlər və bu nəticədə seçki ərəfəsində bir qorxu şəraitini də yaratmış olub. Digər məsələ ondan ibarətdir ki, namizədlərin bərabər şəkildə həm qeydə alınması, həm imzaların toplanmasında biz ciddi problemlər görürük. Çünki bir misal kimi Real Hərəkatının sədri İlqar Məmmədovu çəkə bilərəm ki, onun ən deməli, sona qədər ilkin olaraq qeydiyyata almaqdan yayındılar və yalnız dünənləri deməli, qərar qəbul ediblər ki, ilkin namizəd kimi olsun. Mənim yerimdə Azərbaycan rəsmisi otursaydı, o sizin cavabınıza belə bir reaksiya verə bilərdi ki, Azərbaycanda seçki qabağı vəziyyət qənaətbəxşdir və İlqar Məmmədovun işinə gəlincə isə onun qeydiyyatdan keçirilməsi həmin o demokratiyanın, demokratik normaların təmin olunmasının bariz nümunəsidir. Burada yenə də qarşı tərəfin və bizim dediyimiz məsələlərə yanaşmada bir məsələni əsas tutmaq lazımdır ki, kimin arqumenti daha güclüdür. Biz hesab edirik ki, bizim arqumentlər daha güclüdür. Çünki, məsələn, əgər İlqar Məmmədov siyasi fəaliyyətinə görə həbs olunmasaydı, belə deyək, kifayət qədər böyük nüfuza malik olan Avropa Məhkəməsi bu qısa tezlikdə onun işi ilə bağlı kommunikasiyanı bitirərdimi? Bu, əlbəttə ki, bir misalı. Biz digər siyasi məhbus hesab etdiyimiz şəxslər barəsində də bu cür arqumentləri və bundan da daha güclü arqumentləri gətirə bilərik. Və yoxsa sərbəst toplaşma azadlığı ilə bağlı vəziyyəti anlamaq üçün belə deyək, böyük siyasi xadim olmağa ehtiyac yoxdur. Şəhərin mərkəzində və mərkəzi yerlərində sərbəst toplaşmağa 2007-ci ildən icazə verilmir. Bunun yəni başqa adı yoxdur. Avropa institutlarına gəlincə, Azərbaycanda bir çoxları əmindir ki, Qərbdə bəzi dairələr öz maraqlarından çıxış edərək Azərbaycandakı demokratiyanı enerji maraqları ilə əvəzləyirlər. Mən düşünürəm ki, burada fərdi yanaşmalar var. Tutaq ki, elə təşkilat var ki, həqiqətən də müəyyən işlər görür, eləsi var ki, çalışır görməsin. Burada qaz və neft amili ola bilər, burada digər amillər ola bilər. Amma mən bir mənalı şəkildə onunla razı deyiləm ki, Azərbaycan hakimiyyəti Avropa təşkilatlarının belə deyə, edə biləcəyi işləri ümumiyyətlə düşünmür. Hal-hazırda Azərbaycan hökuməti həm Avropa Şurasında lobbiçilik işləri aparır, həm digər təşkilatlarda lobbiçilik işləri aparır. Deputatların və yaxud siyasətçilərin pulla və yaxud da yenə belə deyək, kürü ilə alınması ilə bağlı kifayət qədər ciddi arqumentlər səsləndirilir ki, o arqumentlərə indiyə kimi ciddi cavablar verilməyib ki, yəni belə şey yoxdur. Ona görə bu baxımdan çıxış etsək, mən düşünürəm ki, hakimiyyət, Azərbaycan hakimiyyəti qapalı da olsa, daxillərində də olsa, həmişə beynəlxalq imicilərini düşünən şəxslərdir və biz mütləq həmin məqamdan istifadə etməliyik və biz əslində, həm Avropada o, belə deyək, biganə qalan təşkilatlara, nəyəsə görə göz yuman təşkilatlara və şəxslərə izah etməliyik ki, onlar işlərini daha da geniş şəkildə aparsınlar və düşünürəm ki, həm 2014-cü ildə sədirliyi, həm 2015-ci il olimpiya oyunları, o cümlədən digər, belə deyək, yarana biləcək məqamlar bu məsələdə kömək edə bilər.